Selam aziz talebeler. Bugünkü dersimiz deməli, orta məktəbdə müqayisələr nəzəriyyəsinin tətbiqləri fənnindən mövzu 4 eyni modullu müqayisələrin bölünməsidir. İndi bunun izahına baxaq. Deməli, eyni modullu müqayisələrin tərəf-tərəfə toplanması, çıxılması, vurulması və qüvvətə yüksəldilməsi həmişə mümkündür. Yəni bunu artıq mühazirə üstdə gördük. Lakin eyni modullu müqayisələrin tərəf-tərəfə bölünməsi heç də həmişə mümkün olmayacaq. Bunu mümkün etmək üçün görək hansı addımları atmaq lazımdır. Məlumdur ki, tam ədədlər toplama, çıxma və vurma əməllərinə nəzərən qapalı xassəsinə malikdir. Bu xassə bölmə əməli üçün ödənilmir. Doğrudan da, məsələn, 45 ilə 27 ədədi müqayisə olunandır mod 6-ya nəzərən. Doğru olduğu halda, məsələn, bunun hər tərəfini 9-a bölsəm, məsələn, 5 ilə 3 müqayisə olunandır 6 ədədindən bu doğru deyil bu fikir. İndi belə bir sual meydana çıxır. Hansı halda müqayisənin hər iki tərəfini eyni bir ədədə bölmək olar ki, nəticə doğru müqayisə alınsın. Bu suala cavab vermək üçün aşağıdakı tərifi xatırlayaq. Ən böyük ortaq böləni, yəni əbobu, birə bərabər olan ədədlər qarşılıqlı sadə ədədlərdir demişdik, düzdürmü? İndi, məsələn, S və M, qarşılıqlı sadədirsə, onu nətər yazırdıq? Əbob, S, M, bərabərdir bir şəkildə yazırdıq. İndi teoremə nəzər yetirək. Teoremdə nə deyirik? Əbob, SM bərabərdir 1 olduqda S vuraq D hasilinin M-ə bölünməsi üçün D ədədi M-ə bölünməlidir. Yəni, artıq S deyil, çünki S bölünməyəcək. Amma D ədədi nə olmalıdır? M-ə bölünməlidir. İspatına nəzər yetirək. Elə X və Y tam ədədlərini tapmaq olar ki, SX çıxaq MY bərabərdir 1 olsun. Bu bərabərliyin hər tərəfini D-yə vursaq, SDX çıxaq MDY bərabərdir D alarıq. Şərtə görə SD hasili M-ə bölünür. Onda SD ilə MK və K burada təbii ki, tam ədəddir. Yazmaq olar. Beləliklə də D bərabərdir nə alırıq? MKX çıxaq, MDY. O da bərabərdir. M vuraq, deməli, KX çıxaq, DY alırıq. İndi M bərabərdir P sadə ədədir. İndi M sadə ədəd nəzərə alaq. M bərabərdir P sadə ədədir və ixtiyari S ixtiyari natural ədəd olan hal, S daxildir N, natural ədəd olan halı nəzərdən keçirək. Bu zaman S, P olar ya da S ilə P qarşılıqlı sadə olar, bərabərdir 1. Beləliklə teorem ispat olunur. Bu teoremə əsasən belə mühakimə aparaq. Tutaq ki, A ilə B müqayisə olunandır M moduluna nəzərə verilir. A bərabərdir. A1 vuraq S və B bərabərdir B1 vuraq S. Olarsa A çıxaq B bərabərdir S vuraq A1 çıxaq B1 alaraq. A çıxaq B. Deməli, bölünür M-ə şərtə görə, müqayisəyə görə və S ilə də M qarşılıqlı sadə ədədlərdir. Olarsa, onda A1 çıxaq B1 də nə olmalıdır? Bölünməlidir M-ə. Bu teoremə əsasən aşağıdakı nəticəni alaraq. Nəticəmiz nədir? Müqayisənin hər iki tərəfinin modulla qarşılıqlı sadə olan eyni bir ədədə bölmək olar. Məsələn, 27 ilə 51 ədədi müqayisə olunandır mod 4-ə görə. Müqayisənin hər iki tərəfini 3-ə bölmək olar. Çünki 3 ilə 4
3 bölüm ədəddir. 4 də modumuzdur, sadə ədəddir. 3-dən 4 sadə ədəd olduğuna görə hər tərəfini 3-ə bölə bilərik ki, buradan nə alınar? 9-dan 17 müqayisə olunandır mod 4-ə görə. İndi müqayisəsini alarıq. İndi yuxarıdakı teoremdən aşağıdakı təklifi almaq olar. 2 ədədin hasili M moduluna nəzərən sıfırla müqayisə olunandırsa, onda vuruqlardan heç olmasa biri M-ə nəzərən sıfırla müqayisə olunandır. Yəni, vuruqlardan heç olmasa biri bölünür. Məsələn, A vuraq B, sıfır, müqayisə olunandır M moduluna nəzərən olarsa, onda A-nın sıfırda müqayisə olunan olacaq M moduluna nəzərən. Və yaxud da B ilə sıfır ədədi müqayisə olunan olacaq M moduluna nəzərən. Bəs nə vaxt müqayisənin hər iki tərəfini və modulu eyni bir ədədə vurmaq və ya bölmək olar? Bunun üçün aşağıdakı teoremi isbat edək. Aha, indi belə bir teoremə nəzər yetirək. Müqayisənin hər iki tərəfini və modulu eyni bir ədədə vurmaq olar. İndi bunun isbatına nəzər yetirək. Fərz edək ki, A-nan B müqayisə olunandır M moduluna nəzərən. Və onda A bərabərdir B üstə gələk hər hansı M vuraq T ədədi. T də təbii ki, burada tam ədəddir, daxildir Z. Hər iki tərəfi K tam ədədinə vursaq, nə olacaqdır? AK bərabərdir BK üstə gələk MKT. Ki, bu da nə deməkdir? AK ilə deməli BK müqayisə olunandır modul MK-ya nəzərən. İndi buradan hansı nəticə gəlir? Müqayisənin hər iki tərəfini və modulu onların ixtiyarı ortaq bölənlə bölmək olar. Məsələn, indi 28 ilə 20 ədədi müqayisə olunandır. Nəyə görə? Mod 8-ə görə. Yəni 28-i 8-ə bölsək nə qalacaqdır? 4. 20-ni 8-ə bölsək nə qalacaqdır? Yenə 4. Deməli, müqayisə olunandır. İndi bunun hər tərəfini 4-ə bölək. Çünki 28-də, 20-də, 8-də 4-ə bölünür. Onda 4-ə bölə bilərsə, nə alınacaq? 7 ilə 5 ədədi müqayisə olunan olacaqdır mod 2-yə görə. Yoxlasaq, həqiqətən 7-ni 2-yə bölsək, qalıq 1 qalacaq. 5-i 2-yə bölsək, qalıq 1 qalacaq. Diqqətinizə görə təşəkkür edirəm.